Hesablama Palatası Təhsil Nazirliyində pozuntular aşkarlayıb. Qeyd olunur ki, ötən il Təhsil Nazirliyində dövlət ehtiyaclarının həcminin tam qiymətləndirilməsi, alınmış malların bəzi hallarda istifadəsi saxlanılmasının səbəb olmaqla səmərəsiz və artıq xərclərə gətirib çıxarıb. Dövlət satınamalarının keçirilməsi zamanı padraççılarla bağlı müəyyən edilən tələblər bəzi hallarda rəqabətliyin təmin edilməsinə təsir göstərib. Dövlət ehtiyaclarının ödənilməsi üçün müvafiq podratçının düzgün müəyyənləşdirilməməsi və satın alma müqavilələrinin icrasına nəzarət tam təmin olunmayıb. Malların satın alınması zamanı tələbatın tam olaraq araşdırılmaması, eyni zamanda müqavilə şərtlərinə riayət edilməməsi son nəticədə müqavilələrin büdcə il ərzində tam icra olunmamasına səbəb olub.